Yurdumuza, yuvamıza, bütün Azərbaycanımıza, Qarabağımıza xeyirli səhərlər dilirik. Gözəl bir gün, gözəl bir həftə dilirik. Azərbaycanın, Qarabağın adı dilimizə gəlmişkən, əziz dostlar, bilirik ki, Qarabağ bölgəsi yalnız sünkar təbiətə, münbit və bərəkətli torpağa, qədim tarixə, əhəmiyyətli abidələrə deyil, həm də zəngin su ehtiyatlarına malikdir. Qarabağın su ehtiyatları eyni zamanda təsərrüfatın inkişafında da dönüş yaradacaq. Biz belə gözləyirik və Qarabağımızın su ehtiyatlarından danışmaq istəyirik. Bizim qonağımız da var. Məmnuniyyət hissi ilə qonağımızı sizə təqdim edək. Ətraf mühit üzrə mütəxəssis ekoloq Rövşən Abbasov bizim qonağımızdır. Rövşən məm, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Çox sağ olun. Necəsiniz? Xoş gününüz olsun. Əlayam. Yaxşı. Həmişə əla olun. Qarabağın su ehtiyatları, onların mövcud vəziyyəti və işğaldan azad olunan ərazilərimizdəki o su ehtiyatlarının bundan sonraki dönəmdə ölkəmiz üçün əhəmiyyəti ilə bağlı istərdik ki, bir giriş olaraq fikirlərinizi bildirəsiniz. Bildiyimiz kimi, deməli, Azərbaycan ümumiyyətlə su qıtlığı çəkən bir ölkə idi və Qarabağ regionunun işğal olunması Azərbaycanı daha pis vəziyyətdə qoymuşdu. Xüsusilə, məsələn, Bərdə, Ağcabədi, kimi rayonlarımız, Tərtər kimi rayonlarımız su qıtlığından əziyyət çəkirdi. Ona görə ki, Tərtər çay işğal altındaydı. Bilirik ki, su qovuşan azad olunandan sonra bu problem qismən həll olundu. Kəlbəcər azad olunandan sonra isə bu problem öz həllini tapdı. Qarabağ azad olunandan sonra bizim əlimizə öz su ehtiyatlarımız yenidən qayıtdı. Yəni, orada bizim bolsulu çaylarımız var. Məsələn, Kürün ən böyük qolu olan Tərtər çay orada yerləşir. O Tərtər çayın mənbələri, hansı ki Kəlbəcər rayonu ərazisində yerləşir, artıq bizim tam nəzarətimiz altındadır. Həkəri çayı, çox böyük çaydır, bol sulu çaydır, orada yerləşir. Bu çayların sularının üstünlüyü ondan ibarətdir ki, bunlar bulanıq olmurlar, bunlar şəffafdırlar. Bunları içmək üçün, suvarmaq üçün birbaşa istifadə etmək olar. Məsələn, bizim Böyük Qafqaz çaylarımız daha çox bulanıq olurlar. Onları istifadə etmək üçün gərək bir neçə təmizləmə mərhələsindən keçsin. Amma bunu Tərtər çaya aid etmək olmaz, Həkəri çaya aid etmək olmaz. Hazır təmiz sulardır, bunlardan istifadə etmək çox yaxşı olacaq bizim üçün. Bu da çox yaxşı bir imkan yaradır bizim üçün hər tərəfdə. Bəli, bəli. Rövşən məm, istərdik ki, bizə danışasınız, işğaldan azad olunan torpaqlarımızın su ehtiyatları necə idarə olunacaq? Çünki bu su ehtiyatlarının idarə olunması da bir ayrıca mövzudur və bu haqda sizin fikirləriniz bizə maraqlıdır. Ümumiyyətlə, bu idarə etmək ilə bağlı mütəxəssislərin rəyi lazımdır, iştirakı lazımdır. Çünki bilirik ki, 92-ci ilə qədər olan dövrdə Azərbaycan Sovet İttifaqının tərkibində olubdu. İdarə etmə o qədər də yüksək səviyyədə olmayıbdu. Yəni, necə gəldi yerli əhali tərəfindən, təsərrüfatda istifadə olunub. Bir çox sular isə birbaşa axıb gediblər, çirklənmələr olubdu. Hal-hazırda bizim qarşımızda bu istiqamətdə yeni bir dönəm başlayır. Yəni, Həkəri çayın o şəffaf sularından, Tərtər çayın sularından necə istifadə etmək? Təbii ki, bunun bir hissəsini hökmən içməli su kimi istifadə etmək lazımdır. Azərbaycanın su qıtlığı çəkən regionlarına bu suyu ötürmək lazımdır. Hökmən yaxşı bir plan alma ilə, yaxşı bir fəaliyyət planlarının işlənilməsi ilə bunlar həyata keçirilməlidir. İkinci bir məsələ isə suvarmadır. Məsələn, bilirik ki, işğaldan azad olunmuş bir çox regionlarımızın özündə belə suya ehtiyac olacaq. Məsələn, Cəbrayılda iri su mənbələrimiz azdır, yoxdur. Burada suvarmanı təşkil eləmək üçün hökmən bu çayların suyundan istifadə etmək lazımdır. Yeri gəlmişkən, işğaldan azad olunan ərazilərimizin hidroenerji potensialı ilə bağlı nə demək olar? Hidroenerji potensialı bu ərazidə çox böyükdür. Onu da deyim ki, bizim üçün nə qədər ağırlı olsa da bunu deyək ki, işğal dövründə təkcə Həkəri çay üzərində 30-a qədər su elektrik stansiyası qurulmuşdu. Bunu Qarabağdakı o oliqarxlar idarə edirdilər, onların ailələri idarə edirdilər. Hal-hazırda bu çayların üzərində olan hidro elektrik stansiyaları artıq bizim nəzarətimizə keçib.
Hətta vəziyyətdədir onlar. Bir məlumatınız var mı ümumiyyətlə? Onların çoxusu pis vəziyyətdədir. Çoxusu söküldü. Yəni ki, o deməli ki, bu işğalçılara ki bir müəyyən bir müddət verildi. 10-15 gün. Həmin müddət ərzində çox ağır zərbələr vurdular, getdilər. Əslində bu bizim çox ziyanımıza oldu. Sanki onlar üçün bir pəncərə açıldı ki, deməli o su elektrik stansiyalarını yararsız bir hala gətirsinlər. Yəni xüsusiyyətlərini bir daha sübut etsinlər. Bəli, və bir də özlərini göstərsinlər. Amma onu deyim ki, hal-hazırda onlardan biri tam bərpa olunubdur. Məsələn, Güləbirt kəndində prezident də onun açılışında olubdur. Bəli, bəli. Və bu su elektrik stansiyası hal-hazırda istifadə olunur və oradakı hərbi hissələri enerji ilə təmin edir. Eləcə də Tərtərçay üzərində çoxlu hidroenerji qurğuları var idi. Onlardan istifadə edirdilər. Ümumiyyətlə, mən deyim ki, bu hidro enerji stansiyalarında istehsal olunan enerjinin böyük bir hissəsi Ermənistana verilirdi. Yəni, bu azad olunmadan sonra Ermənistan özü çox pis vəziyyətə düşdü. Yəni, onlar hesab edirlər ki, artıq ala biləcəkləri enerjini Azərbaycandan ala bilmirlər və təbii ki, bu bizim xeyrimizədir. Biz onların hamısını bərpa eləyib, orada Laçın şəhərinin, Qubadlı şəhərinin, o azad olunmuş şəhərlərin hansı ki salınacaq orada, onların enerji ilə təminatında istifadə etməliyik. Xeyirli uğurlu olsun deyək bizim üçün, xeyirli Azərbaycan olsun. Üçün. Röşəmən, bilirik ki, transsərhəd çaylar var və çayların çirklənmə problemi də çox aktual məsələlərdəndir. Transsərhəd çayların çirklənmə problemlərindən biraz danışaq. Bu bizim üçün çox ağırlı bir yerdir. Bilirik ki, təkcə Azərbaycan ərazisində yox, həm də Ermənistandan bizə daxil olan çoxlu çaylar var. Onların bir hissəsi artıq azad olundu. Məsələn, burada biz Oxçu çayını götürə bilərik. Oxçu çayı üzərində 2000-ci ildən etibarən çox iri mədənlər başladı istifadəyə verilməyə Ermənistan ərazisində. Qafan Sünik bölgəsində müxtəlif, məsələn, orada Kavart mədəni vardı, orada Qazaran mis molibden kombinatını təmin edən mədənlər vardı, Spandaryan mədəni vardı və o mədənlərin çirklənmiş suxurları birbaşa Oxçu çayına tökülməyə başladı. Eyni ilə Bazarçay üzərində Dəstəkirt su anbarı vardı. Dəstəkirt su anbarına gələn çirkləndiricilər oradakı mədənlərdən gəlirdi və Bazarçayın suyunu çirkləndirirdi. Bunlar çox ağırlıdır. Sonra Qafan şəhərinin 2000-ci ildə Qafan şəhərinin məişət tullantıları poligonu birbaşa Azərbaycan ərazisində keçirildi. Deməli, şəhər ki, Azərbaycanla sərhəddə yerləşir. Bütün məişət tullantılarını Azərbaycan ərazisində məhz Oxçu çayın deməli, məzrasına atmağa başladılar. Və bu çay çox ağır metallarla çox çirklənir və onun suyu yararsızdır. Röşəməm, sağollaşmadan mən istəyirəm ki, bu fotolar haqqında da bir fikir bildirəsiniz, şəxsən təqdim etmişsiniz. Bəlkə də bu şəkilləri siz izah etsəz, danışdırsaz, daha məlumatlı olar, faydalı olar bizi izləyən tamaşaçılar üçün. O fotolarda bax, indi ki, görürsünüz, o Qafan şəhərinin məişət tullantıları. Bir az öncə danışırdınız, bəli. Poligonudur. Deməli, o poligon Azərbaycan ərazisində yerləşir. Heç bir idarə etmə prinsipi olmadan sadəcə şəhərin, bütün şəhərin məişət tullantılarını gətirib Azərbaycan ərazisində atıblar və yandırılıbdır. Yandırma zamanı isə çox zərərli maddələr əmələ gəlir. Çox böyük bir kütlədə, milyon tonlarla o cürə tullantılar yerləşir Azərbaycan ərazisində. İndi onların təmizlənməsi bir problemdir. Orada biz sonra Kavart mədənini görürük. Orada qırmızı sular ki, görürsünüz. Sulfat turşuları ilə çirklənmiş sulardır. Tamamilə belə deyək, zəhərdir. Yəni, o sular birbaşa Oxçu çaya axıdılan sulardır. Qafan şəhərinin bir hissəsini görürük. Qafan şəhərinin bir hissəsinə tökülən o tullantılar əhalini oradan köçməyə məcbur eləyibdir. Yəni, Qafan Ermənistanın ən böyük şəhərlərindən biridir. Bu, onu göstərir ki, onlar heç özlərini də çox, belə deyək ki, özlərinin də haylarına qalmırlar. Önəmsəmirlər. Öz ərazilərini çirkləndirirlər. Sonra o şəkildə, bax, indiki bir şəkildə biz Spandaryan su anbarı deyilən bir yeri görürük. O, buxarlanma hovuzudur. Deməli, Qafan şəhərinin üzərində yerləşir. 10 milyon tonlarla toksik tullantı şəhərin üzərində yerləşir. Əgər balaca bir tərpəniş, bir zəlzələ olarsa, o uçacaq. Həm Qafan şəhərini tamamilə batıracaq, həm də o Oxçu çay hövzəsində gələcək. Çox ağır orada arsen var, xrom var,
qurğuşum var, çox təhlükəli tullantılar var ki, yol verilən normanı bir neçə dəfə aşır. Aydındır, Rövşən müəllim, biz təşəkkür edirik sizə. Qarabağın su ehtiyatlarından danışırdıq, sudan danışırdıq. İnşallah bizim bundan sonraki günlərimizdə, Qarabağla bağlı ümidlərimizdə, planlarımızda ilə işlərimizdə su kimi aydın gedər, rəvan gedər. Təşəkkür edirik sizə də gəldiyinizə görə və bir daha xatırladırıq ki, ətraf mühit üzrə mütəxəssis ekoloq Rövşən Abbasov bizim qonağımız idi. Təşəkkürümüzü bildirik. Çox sağ olun halda... Buyurun. Belə aktiv mövzulara toxunursunuz. Millətimiz üçün vacib olan bu mövzuları gündəmə gətirirsiniz və əhalini məlumatlandırırsınız. Biz təşəkkür edirik ki, gəldiniz, məlumat verdiniz və ümid edirik ki, yaxın zamanda layihələr işlənəcək. Su ehtiyatlarımızın da çox yüksək səviyyədə idarə olunması, elə çirklənmiş sularımızın təmizlənməsi prosesi də həyata keçiriləcək. Çünki su həyat deməkdir. Minnətdarıq sizə. Sağ olun. Əziz dostlar, işğaldan azad olunan ərazilərimizin, Qarabağımızın su ehtiyatlarından, onlardan yararlanma imkanlarından və həmçinin su ehtiyatlarının idarə edilməsindən danışırdıq.